Punch when you have to punch, and kick when you have to kick. Keep your mind on the worries, believe in your powers, affirmatives and victory will be in your hands. Wait. Now I'm back on my feet, just a man in his will to survive. So many times, eat up your sympathies. You change your passion for glory. Don't lose grip on the dreams of the past. You must fight just to keep them alive. It's me, I am Charlie. Çok narahat oldum ama yaxşı ki hiçbir şey olmadı. Her şey kaydasında Röşen uğurlar arzu edin. Bizim həftənin, Qırırımın çok pozitiv, dinamik, crazy ruhlu iştirakçısına yaxınlaşmak istəyirəm. Röşen, dünən sən çok məyus əyləşmişsin ama bugün biz əsl səni görürük yeniden. Əhval bir ruhuya yenə yüksəkdir ve çok pozitivsən. Buna səbəb nədir? The whole world, I'm the happiest man in the whole universe. Biz çok sevdirəm. Niye? Mən deyəcəm.
Biz duyanlar düzdür mən nəyi söylüyorum. Çünkü duyanlara mən gələndə mənim sadəcə soyuqdan belə səsim biraz pis olmuşdu deyə. Mən düşündüm ki pis oxuyacağam mahnını. Açığın desə mahnı ifasından sonra eve getdim biraz fikirlədim. Ay Allah yəqin ki mən mahnını pis ifaləmişəm. Amma yolda bir yaşlı qadının mənim qarşıma çıxması mənim demək olar ki bütün əhvalımı dəyişdi. Dedi ki, abala sen o mahnını el oxumusan ki valla el istəyədim ştanganı qaldırım mən oğlum idmançı. Amma bu günlər həqiqətən inanıram ki, dərs dediyim 220 sal məktəb mənə dəstəkləyəcək. YouTube-un gözləsi 220 sal məktəb mənə dəstək verəcək. İnanıram.
strong. I've overcome the sadness in my life. Now I look up and see the brighter sky for me. Of love. Superiority of another man because of his color. God bless you, my friend.